Mən Azərbaycanı müdafiə edirdim. Mən Azərbaycanın maraqlarını qorumurdum. Azərbaycan mənim maraqlarımı qoruyub. Azərbaycan ədaləti qoruyub və Azərbaycan əskərləri döyüşərkən, öz torpaqlarını azad edərkən mənim də maraqlarımı qoruyub. Mən bu barədə demişəm. Düzdür, bu fikri anlamaq çətindi. Amma əmin olun ki, bu prinsipcə vacibdir. Mənim dünya görüşüm məni ədalətin tərəfində çıxış etməyə vadar edir. Haqq millət, dil, ərazı anlaşarlarından daha böyük və səmavidir. Haqqın ifadə edildiği dillər fərqli ola bilər, amma bu onun mahiyyətini dəyişmir. 44 günlük Vətən mübarizəsi ərəfəsində və dövründə haqlı mübarizəmizə kölgə salmaq istəyənlərin qərəzli suallarını ağzında qoyan Maksim Şirfçenka haqqımızın rus dilindəki təcəssümünə çevrildi. Azərbaycan regionunda hansı gücə malik olduğunu bir daha nümayiş etdirdi. Bu ərazidə mövcud olan dövlətlər inkişaf etmək üçün Azərbaycanla sıx əlaqələr qurma aldı. İnsan etik varlıqdır. Mən də daim deyirəm ki, heç vaxt ürəyinizdə Erməni xalqına qarşı qəzəb, nifrət toplamayın. Onlara bu nadanlıqdan azad olmağa kömək edin. Onları işıqlı gələcəyə, kooperasiyaya, əməkdaşlığa doğru aparın. Onlara bu yolda kömək edin. Bəlkə də bu sizin missiyanızdır. Bəlkə də bu missiyanı Tanrı sizin millətin üzərinə qoyub. Ola bilsin indi bunu başa düşmək çətindir. Amma bu belədir. Və mən bunu Prezident Əliyevin dediklərində eşidirəm. Onun çıxışlarında nifrət yoxdur. Onun çıxışlarında qatilləri, cinayətkarları, düşmənləri cəzalandırmaq istəyi var. Amma onun çıxışlarında Erməni xalqına qarşı nifrət yoxdur. Bu çox dərin fikirdir. Onun dediklərində əməkdaşlığa, sülhə çağırış var. O deyir ki, biz indi də sülh təklif edirik. Bu istinad ediləsi vacib mövqe idi. Maksim Şevçenka sərgilədiyi mövqeyə görə bəzən təzyiqlərə də məruz qalıb. Bununla belə zaman bütün daşları yerinə oturtdu. Bizse onu vətəni qədər doğma hesab etdiyi Azərbaycanda görməyə həmişə şad olacaq.